Salam, süfrəsi qonaqlı qaralı millət. Hər vaxtınız xeyir olsun. Sizləri eyni məkandan, eyni zamanda salamlayırıq. Qonaq Allah qonağıdır deyibən. Qapısı hər an qonaq üzünə açıq olan Həlim Eloba. Sizlərin görüşümüzə gəldiyimiz üçün və evlərinizin qonağı olduğumuz üçün hər bazar günü İlhamla biz çox şadıq. Günel, ümidvaram ki, tamaşaçılar da bizi gördükləri üçün çox şaddırlar. Və bunu da tamaşaçıların nəzərinə çatdırmaq istərdim ki, bugünkü verilişimizin mövzusu qonaqdandır, Allah qonağından. Təbii ki, qapını döyüb içəri girən hər bir kəs İlham, Allah qonağıdır. Amma onu da boynumuza alaq ki, bu son zamanlar bizim evlərimizə qonaq gələndə biz biraz darıxırıq. Düzdür, Günel, orası elədir. Ancaq bu da müxtəlif müəyyən çətinliklərlə bağlıdır. Sən bilirsən ki, bizim xalqımız, bizim Azərbaycan xalqı qonaqpərvərdirlər. Həmişə qonaqlı qaralı olublar və süfrəsi açıq olublar. Bu, bol vaxtında, qonaq gələndə hətta biri bir erkək kəsər, biri bir böyük heyvan, mal qara kəsər, həm taraqlı çıxardılar. İndi bu vəziyyətlə bağlı olaraq, onlar bir balaca, necə deyim, pərt olmaq istəmirlər qonaq qarşısında. Bu da xalqımızın, necə deyim, o qonaqpərvərliyinə asılıdır. Amma pərt olmağa dəyməz. Qonaq gələndə qoy sizlərin, yəni bizlərin ürəyimiz sıxılmasın. Çünki belə bir məsəl var, deyir, Allah qonağın ruzisini özündən qabaq yetirir. Bir evə qonaq gəlsə, asimandan onun ruzisi də onunla birlikdə oraya nazil olar. Qonaq təam yiyəndən sonra onun xatirinə Allah Teala o evin sahibinin günahlarını bağışlar. Günün, İslamda qonağa hörmət etmək böyük sabab sayılır. Qonağın ev yiyəsinin boynunda böyük haqqı dayanır. Nənələrimizdən, babalarımızdan eşitdiyimizə görə də ki, hansısa bir obadan, eldən, kiminsə evinə, hansı bəyin, hansı xanın evinə kimsə gəlibsə, sadə bir ailəsinə kimsə sığınacaq istəyirsə və ona qonaq gəlirsə, o qonağın hətta düşmanı da gəlsə o qapıya, o qonağı vermirlər ona. Çünki o qonaq nə qədər qalırsa o evdə, o qonaq ev yiyəsinin əzizidir. Və qonağın haqqı ev yiyəsinin boynundadır. Qonaq gərək ev yiyəsində, evində nə qədər qalırsa qalsın, düz qonaq gedənə qədər ev yiyəsi onun hörmətini saxlanmalıdır. Səmimiyyətlə davranmalıdır və özünü güləriz aparmalıdır. Necə deyim, qonaq özünü qərib hiss eləməsin. Bəli, qərib hiss eləməsin, qonaq sıxılmasın, qonaq darıxmasın. Hətta, deməli, qonaq gedəndə də onu pilləkənlərlə axır həyat qapısına qədər yola salmalısan. Amma sən yaxşı deyirsən ki, onu ötürmək lazımdır. Amma bizim çoxlarımız şəhər evlərində oluruq və yüksək mərtəbədə oluruq və bəzilərimiz təmbəlik çəkirik ki, onları həyat qapısına kimi düşünərik, ötürək. Yox, bu o deyil ki, düzdür. Biz hökumət evlərində olmağımıza baxmayaraq, hamımızın evində qonaq gəlir, qara gəlir, qonaq yola salırıq. Bu o demək deyil ki, ya imkanın varsa, qonağın həyat qapısına, blokun ağzına qədər ötür. Yox, imkanın yoxsa, heç olmasa, qonaq gedəndə biraz qapını aç, açıq onu nəzərlərinlə müşahidə elə və o gedəndən sonra qapını ört. Yoxsa elə qonaq çıxan kimi qapını ört, bu deməli, o deməkdir ki, hələ çoxdan gözləyirdim sən getməyi, nə oturmuşsan, başa düşürüm. Bu da bizim millətin, bu hörmətin, qonağa olan hörmətin, diqqətin. Bəli, biz haradasa itirmirik bunu. Bu, ulu babalarımızdan, nənələrimizdən qalma bir ənənədir. Çalışaq ki, biz bu ənənəni həmişə davam etdirək. Hətta belə deyirlər ki, İlham, İbrahim Peyğəmbər qonaqsız təam yeməzdi və o bir neçə gün ac oturub gözləyərdi ki, onun evinə qonaq təşrif buyursun. Bizim birinci imamımız Həzrət Əli cənabları da həmişə qonaqlarla təam yeməyi sevərmiş. Hətta belə deyirlər ki, İlham, qonaq təşrif gətirməyən evə mələklər də daxil olmaz. Əlbəttə ki, elədir. Günün, sən onu bilirsən ki, bax, qonaq əgər özü gəlirsə, o qonaqdan qabaq onun ruzusunu ulu tanrı getirir. Əgər sən o qonağın üzünə üzü açıq, qəlbi şad, anlaçıq çıxırsansa, ona o gözəl nimətlərdən nəyin varsa, o deyir ki, gələk mütləq nəsə erkək kəsəsən, nəsə, əgər üzü çatdığı, varını verən utanmaz, la pendirdən mi, çörəkdən mi, onu gülər üzlən o qonağın qabağına qoyursansa, onu məcbur edirsən ki, yesin bir tikə o təamdan datsın, valla o qonaq üçün o ən böyük nimətdir.
Sizin dünyanızdan üç şeyi sevirəm. Müharibəni qılınçla edim, orucu yayda tutum, qonağa hörmət edim. Qılınçla vuruşmaq mərdlik və şücayət. Yayda oruc tutmaq, Allah xatirinə edilən çətin ibadət. Qonağa hörmət etmək isə səxavət əlamətidir. Həzrəti Əli əleyhissalam. Ayha, bir də necə deyərlər, hərə bir-birinə qonaq gedəndə arada olan kin-küdurə soyuqluq əriyir, mühribançılıq olur. Amma təəssüflər olsun ki, bu son zamanlar biz hamımız otururuq öz evimizdə, qapını arxadan bağlayırıq və... Və bir də ki, oturub özümüzdə kin-küdurə saxlayırıq. O qabağa, bir fikrə düşürük. Qabağa gedən qohumlar haqqında başlayırıq ürəyimizdə qəzəblənməyə, onlardan inciməyə, küsməyə. Öz yanımızda. Bəli, bəli, başlayırıq kin saxlamağa. Əlbəttə ki, bir-birinə qohum, əqrəbə nə qədər gedib gələrsə, evdə də mehribançılıq olar. Bir-birindən də xəbərdar olarlar. Bəli, xəbərdar olarlar ki, görə kimin soyudur. Bəli, küsüb inciməzlər. Odur ki, qohum, əqrəbə, qonum, qonşu hamı bir-birinə gedib gəlməlidir. Bəs günü bax, sözünü kəsirəm, İlham, təəssüf ki, bizim indiki qohumlarla, dostlarla, tanışlarla görüşümüz ancaq toyda və yasda olur. Yasda olur. Bax, bunu bizim gözəl Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və salam gör nə vaxtdan görüb və bilib, hiss eləyib ki, həmməşə deyib ki, mənim ümmətlərim, mənim millətim, deməli, həftənin cümə günü, cümə namazını məsciddə qılsınlar. Və bu namazı adam evdə də qıla bilərdi də. Ancaq məsciddə qılınır ki, namaz. Yəni ki, o bilirdi ki, vaxt gələcək insanlar, qohumlar, qardaşlar, əmilər, dayılar bir-birinə yaddaşacaq. Və bir-birindən hal, əhval tuta bilməyəcəklər. Ancaq cümə namazın ki, gəlib məsciddə qılınanda, onda hamı bir-birini görəcək və hamı bir-birinin halına, əhvalına, necə deyilmə, xəbərdar olacaq. Amma bizi çox vaxt qonaq getməkdən bir fikir qorxudur, o da ki, əliboş getməyimiz. Yəni, aldığımız o hədiyyənin eviyyəsinin xoşuna gəlib gəlməyəcəyi. Təbii ki, gücümüz çatan hədiyyə. Günəl, sən demişkən, əgər elə adam var ki, laf qonaq gedirsə, əliboş getsin. Əgər doğrudan da o eviyyəsi əsilli, nəsilli, əsilli-nəcabətli olan bir insandırsa, heç onun əlindəki paya parçaya baxmayacaq. Elə o qohumun, o dostun, o qardaşın, o gəlişi onun üçün elə toy bayrama çevriləcək. Valla, heç o bilməyəcək, onun üçün al gətirib, şal gətirib. Qohum qoy gəlib, əziz dostum qoy gəlib, mənim qapıma atsın, ancaq boş əlinə və salam. Onun gəlişi elə mənim üçün bayramdır. Bəli, təki məndən xəbər tutsun ki, görüm İlham necədir. Yox, əgər bədəsildirsə və sizin gəlişinizdən sonra sizin qulağınıza nələrsə gəlib, hansısa söz-söhbətlər çatırsa, o insanı tanışlıqdan, qohumluqdan silin atını. Və həmin insanın heç qapısını açmağa dəyməz. Qonaqlıq haqqı haqq qanan, qədir bilən adamlar üçündür. Yoxsa bu o demək deyildir ki, hər qabağına çıxanı, hər tüfeylini evinə aparıb, yedirib, içirdəsən, əzizləyib yola salasan ki, nə var bu mənim qonağımdır. Kimə yaxınlıq edib, kimə ürək verməyi bilmək lazımdır. Proqramımızın ikinci hissəsinə gəlib çatdıq. Biz bir yerə qonaq getmişdik. Gözəl bir məkana, qonaqlı qaralı, gözəl bir torpağa, gözəl Gəncə torpağına. Necə deyələ, Nizaminin yurdu, qonaqlı qaralı, necə deyim, biz gələndən söz tapırıq özümüzə, daha doğrusu Günel gələndən susmur. Çünki o qədər olmur Güneli susturmaq ki, o qədər orada insanpərvər insanlarla görüşdük ki, qonaqpərvər insanlarla, gözəl insanlarla biz görüşdük ki, bizə olunan o qonaq sevərlik, danışmaqla insan dili qadir deyil. Və yeri gəlmişkən, İlham, bizə orada yaxından çəklişdə göstərdikləri köməyə görə biz Şahin müəllimin ailəsinə, Şahmara, Turala, Tahirə xanıma və Əntiqə xanıma öz minnətdarlığımızı bildirək. Həsən müəllimə. Və onun ailəsinə. Ailəsinə. Gözəl xanımına. Və bir də orada kiçik bir uşaq var idi Gəncənin küçələrində. Bəli, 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 bəli. Deyəsən, Elman Abbasov idi. Hə, hə, balaca uşaq. Hə, balaca uşaq. Ona da öz minnətdarlığımızı bildiririk. Çünki biz buradan da deyirik yenə də bütün Gəncə xalqına, Gəncə cəmaatına biz öz dərin ehtiramımızı bildiririk. Təşəkkürümüzü bildiririk. Hətta mən onların qarşısında baş əyirəm ki. Biz baş əyirik. Bəli, biz baş əyirik ki, Tahirə xanım, sizdən çox razıyıq. Şahmar, Tural,
qardaşları, bizim o qədər əziyyətimizi siz çəkdiniz ki, bizim həmi işıqçımız oldunuz, həmi necə deyir, yük yaşayanımız oldu, həmi sizə əziyyət verdik, biz orada qalanda siz nə qədər əziyyət çəkdiniz bizim üstümüzdə, qoy Allah sizin evinizi həmişə qonaqlı qaralı eləsin və süfrəniz həmişə bol olsun. İlham, sənin bu belə emosional çıxışından sonra mən istəyərdim ki, mövzumuzu elan etməyə, nə məsləhət görürsən? Necə istəyirsən, elə deyirək, atalar demişkən, yüz eşitməkdənsə... Bizim Gəncəyə gəlməyimizin əsas məqsədi var. O da ki, adı məşhur olan Gəncə İmamzadəsini ziyarət etməkdir. Budur, biz ziyarətə gedən yolun giriş qapısındayıq. Allah sizin və bizim ziyarətləri... bilmək istərdi ki, bu imamzada necə olub yaranıb? Bismillahirrahmanirrahim. Düz buyurdunuz, düz qeyd elədiniz. Dillər əzbər olan Gəncə imamzadəsində siz ziyarət edirsiniz buranın. Buranın tarixi qədim olduğundan ötürü, ona görə də elə bizdə olan dəqiq məlumatlar da çox belə zəifdir. Qədim Gəncə ərazisi biz bayaq, siz dolandınız, baxdınız. Qədim Gəncə ərazisidir bura, hal-hazırda biz əyləşdiyimiz yer. O dövrdə, deməli, ağanın bura gəlmənin tarixi 730-750-ci illərə təsadüf eləyir. Yəni, yenə deyirəm, bu tam dəqiq tarixi mən məlumat deyil. O 730-750-ci illərə təsadüf eləyir. O vaxtı Ərəbistanda Höccəc İbni Yusifin hakimiyyəti dövründə baş vermişdi bu hadisələr. O dövrdə də Peyğəmbərin öz dövründə də Peyğəmbər təqib eləyirdilər. Peyğəmbər nəslinə olan, Peyğəmbər davamçıları olanları, davamçı olanları incidirdilər. İmam Hüseyn həqiqətləri, yəni hamımıza məlumdur Kərbəla müsibəti. Həmçinin də bu 5-ci İmam Məhəmməd Baqir əleyhissalamın oğludur. Adı İbrahimdir. Ləqəbi el arasında burada Gəncə cəmaatına Şahzadə deyirlər. Şahzadə İbrahim. O dövrdə bu təqibin nəticəsi olaraq, yəni təqibdən qaçmaq məqsədilə bunlar yollanırlar, yəni başqa bir dövlətlərə, başqa bir sərhədlər keçirlər ki, təqibdən uzaq olsun. Özlərinə sığınacaq da. Bəli, sığınacaq o dövrdə karvanla, bunlar dairələrlə, filan qulluqçularla belə. Qardaş, bacı indi kim var? Rəhbərlər təbii ki, öz yerində olmaq şərtindən. Bunlar keçirdilər hərəsi bir dövlətə və bəyəxt qeyd elədiyim kimi qədim Gəncə burada yerləşir. Gəlib Gəncəyə çıxırlar, bura pənah gətirirlər bunlar. Gənə də bəyəxt qeyd eləm, dəqiq məlumat yoxdur. Olan məlumata görə bunun tələf olmağının ikisini qeyd eləmək istəyirəm, bəli ki, səbəbi var. Deməli, birində qeyd olunur ki, birində olan bizdə əlimizdə olan məlumat görə Şahzadə İbrahim cavan oğlan imiş, yəni 12-15 yaş iradələrində. Burada da, yəni bura gəlir o məlumat çatır ki, məsə Höccəc İbni Yusif Ərəbistanda Peyğəmbərin davamını imamlara, imam evlatlarına, seyidlərin başına yəni ənam qoyur, pul qoyur, ölüm öldürmüşsünlər, gətsinlər bunun başını, ya diri yasaq. Bunun nəticəsi olaraq da Azərbaycanda yenə də Allah lənət eləsin, İslam düşmanları hər yerdə var imiş o dövrdə. Gəlir xəbər bunları da çatır və bunlar Şahzadə İbrahimin başını kəsirlər burada. Elə burada da dəfn olunur. İkinci, o bayaq qeyd elədiyim səbəbdən də biri də öz əcəlinlə rəhmətə gedib bu Şahzadə İbrahim. Adası 35, 30-35, 38-40 bu yaş dövründə həkimlik, təbiblik, dərs verilmiş şəriyyətdən müəyyən belə özlərinə xas olan işlərlə məşğul olmuşlar. Yəni, əcəlinlə rəhmətə gedib. Gəndə, dediyim ki, burada dəfn olunur. Allahın söhbətsiz ki, sevimli bəndələridir. Yəni, buradan diləmək daha gözəldir, buradan şəfayət diləmək, şəfayət istəmək.
Ona görə də yerli əhali, Gəncəbasar əhalisi, ümumiyyətçi ətrafdan, elə Bakının özündən yəni çox yerlərdən, Respublikanın ümumiyyətçi əksər rayonlarından, bayaq gördüyünüz kimi Moskvadan da, yəni Azərbaycanlı uşaqlar, Rusiyanın şəhərlərindən də gəlirlər, yollar düşəndə ziyarət edirlər. Yəni gəlib şəhərə buradan ziyarət eləməmiş, buranı getməyən yoxdur, mən elə başa düşürəm ki. Bu İmamzadə haqqında cürbəcür rəvayətlər, əfsanələr danışırlar ki, güya vaxt olub burada çaydaşıb. Bunu yəqin ki, siz bunu məndən yaxşı bilərsiniz. Bu haqda zəhmət olmasa tamaşaçılarımıza məlumat verərdiniz. Düz buyurdunuz. Deməli, bunun belə bir qədim deyilənlərə görə rəvayətlərdən biri də bu cürdür ki, yəni əfsanə formasında demək olar bunu. O vaxtı Zərzələdən sonraki dövrdə biz Gəncə şəhərini iki hissəyə bölən Gəncə çayı var. O çay məcrasından çıxır. Pirin üstündən durduğumuz indi belə bir formada döyüldü o dövrdə. Balaca türdə olub yəqin ki. Bunun üstündən keçir və itir pir. İmamzadə itir. Deyilənlərə görə ətraf kənddə yaşayanlar, axsaqqallar bir günlərin günlərin bir günü görürlər ki, çayın içindən nur saçır. Işıq çıxır, ocaq yanır, belə bir şeylər görürlər və bu bir dəfə olmur, iki dəfə olmur, bu dəfələrlə təkrarlanır. Müəyyən araşdırmalardan sonra müəyyən bir axsaqqallar yığışırlar, o fikirə gəlirlər ki, çayın bəlkə ağzını, bir axımını bir tərəfə döndərsinə, yönətsinə, görsünlər, burada nə var, nədir burada nur çaçan. Elə deyirlər, axsaqqallar kənd əhalisi yığışırlar, bu Gəncə çayının ağzını bir tərəf başqa istiqamətə yönəldirlər. Və müəyyən qazıntı axtarışdan sonra türbəni aşkara çıxardırlar. Bu İmamzadə türbəsini aşkara çıxardı, qəbri tapırlar, orada kitabə var. Deməli, o tonqal hələ türbənin üstündə yanırmış da. Çox güman ki də, yəni o da Allaha Allahın bir möcüzəsidir ki, göstərilmiş ki, yəni ki, bu tonqalın altında türbə var. Bəli, Allah yol verməzdir bu cürə belə bir pirin itməyinə, belə bir şəxsiyyətin qəbrinin itməyinə. Və təmir edirlər, bərpə edirlər, kitabə tapırlar. Elə o dövrdən də yavaş-yavaş düzəlir. Gəlib, büyük gündə şükür Allahın birliyinə ki, biz bunu belə ziyarət edə bilirik, təmiz, gözəl, uca. Allah sizə də bu yolda, necə deyim, səbir versin. Siz ki, bu cavan yaşlarınızda özünüzü bu gözəl ziyarətə ömrünüzü həsr edirsiniz. Bura təmənnasız qulluq göstərirsiniz. Qoy elə yuxarıda Allah, aşağıda bu gözəl müqəddəs ziyarətgahımız özü sizə yar olsun və bu yolda bütün cavanlara siz həmişə nümunə olasınız. Çox sağ olun, mən də öz minnətdarımı sizin Space kanalı rəhbərliyinizə, işçilərinizə minnətdarlığımı bildirmək istəyirəm. Allah Taala'dan arzum ondan ibarətdir ki, qoy hamının ziyarətini sizin də əziyyətinizi qəbul eləsin. Amin. İsə gəlin görək, üzümüzə gələn həftə üçün ulduzlar bizə nələr vəd edirlər. Beləliklə, Qoç bürcü. İşgüzar şəxslər üçün nailiyyətli həftələrdən biri sayılır. Sizin səhv addımınız, səhv hərəkətləriniz işçilər və ya dostlar arasında bir balaca dedikoduya səbəb olacaq. Həftənin axırında xoş hadisələrlə qarşılaşacaqsınız. Ürəyinizdə və fikrinizdə tutduğunuz arzuya mütləq nail olacaqsınız. Sağlamlığınıza söz ola bilməz. Ən gözəl gününüz çərşənbə axşamıdır. Buğa bürcü. Buğa bürcü altında doğulanlar çəkinmədən irəli, yəni bu həftədən siz səmərəli istifadə edə bilərsiniz. Bir balaca çətinlikləriniz olacaq. Çox da təşvişə düşməyin. Allah Taalanın sayəsində hər şey öz qaydasına düşəcək. Həftənin axırında sizi işdə yüksəliş gözləyir.
Ulduzlar sizə səyahətə çıxmağı və başqa evdə gecələməyi məsləhət görmürlər. Ən uğurlu gününüz şənbə günüdür. Əkizlər bürcü. Əkizlər bürcü altında doğulan şəxsləri bu həftə ərzində heç bir narahatçılıq gözləmir. Bu həftə hər şey sizin özünüzdən asılı olacaq. Sizi sevənlərə diqqət və qayğı göstərin. Onların həssas qəlblərinə çalışın ki, toxunmayasınız. Sizin hər hansı səhv fikriniz təkcə sizi yox, sizin tərəf müqabilinizi də təhlükə altına atmış olar. Çalışın bu həftə müvəqqəti olaraq öz yaşayış yerinizi dəyişdirin. Sizə məsləhətim odur ki, çalışın bu həftə bütün işlərdən uzaq olasın. Ancaq istirahətə gücünüzü sərf edəsiniz və özünüzü ancaq və ancaq ailənizlə birlikdə hiss edəsiniz. Onda doğrudan da gələn həftə üçün sizdə güc və hünər daha da artıq olar. Ən gözəl gününüz cümə günüdür. Xərçəng bürcü. Bu bürc altında doğulanların hissiyatı olduqda güclüdür. Mən sizə bir sual vermək istərdim. Sizdə bu hissiyat hardandır? Şir bürcü. Bu bürc altında doğulan şəxsləri işdə böyük nailiyyətlər gözləyir. Özünüzü işgüzar və təmkinli göstərmişsiniz. Əldə etdiyiniz qələbələr sizi heç də qani etmir. Bəlkə özünüzü siyasətdə, iqtisadiyyatda sınayasınız. İşgüzar adamları qəribə sürprizlər gözləyir. Şəxsi həyatınızda bəzi çətinliklərə baxmayaraq, sizə bu həftə həsəd aparmağa dəyər. Ən yaxın dostunuzla qarşılaşacaqsınız. Bu da həyatınızda dönüş yaradacaq. Uzaq yoldan gələniniz olacaq. Ulduzlar sizə sağlamlığınızda dəyişiklik olduğunu xəbər verir. Onun üçün də bu həftə mütləq həkimə müraciət etməyiniz məsləhətdir. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Qız bürcü. Bu həftə işləri yaxşı olmayacaq. Hisslərinizi cilovlamağa çalışın. Əsəbləşmək işinizə və səhhətinizə mənfi təsir göstərə bilər. Bu həftə siz məhəbbət və sevgidən bir balaca uzaq olacaqsınız. Ən uğurlu gününüz cümə axşamıdır. Tərəzi bürcü. Sizi bu həftə şöhrət və sevinc gözləyir. Yadınızdan çıxarmayın ki, paxıllıq edənləriniz xeyli çox olacaq. Sizi yığıncaq və qəbullarda olmağınız gözlənilir. Lakin xoşa gəlməz, təsadüflə də qarşılaşa bilərsiniz. Amma bu ötəri haldır. Narahat olmağa dəyməz. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Əqrəb bürcü. Keçmiş işlədiyiniz yerdən xoş bir xəbər işləyəcəksiniz. Yəqin ki, işdən çıxanları işə qaytaracaqlar. İşgüzar şəxslər isə alqı-satqıda yeni-yeni nailiyyətlər qazanacaqlar. Ən uğurlu gününüz bazar günüdür. Ox atan bürcü. Biznesmenlər üçün ən uğurlu həftədir. Öz şansınızı çalışın ki, əldən verməyəsiniz. Sizi böyük nailiyyətlər gözləyir. Siz öz tərəf müqabillərinizi razı salmalısınız. Artıq xərclərə yol verməyin. Tərəf müqabillərinizi seçəndə ehtiyatlı olun ki, uduzmayasınız. Hər şey öz qaydasına düşəcək. Sizi gözəl gəzintilər, təzə görüşlər gözləyir. Öz hərəkətlərinizə nəzər yetirin. Əsəblərinizi çalışın ki, qoruyasınız. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Oğlaq bürcü, üzümüzə gələn yeni həftədə siz çoxdan gözlədiyiniz bir şad xəbər işləyəcəksiniz. Əgər ürəyinizdəki mətləbi, arzunuzu heç kəsə deməsəniz, mütləq öz arzularınıza bu həftədə nail ola biləcəksiniz. İşgüzar şəxsləri maddi cəhətdən bir qədər çətinlikləri olacaq. Həftənin axırında isə çətinliklər tədricən azalacaq. Maddi cəhətdən həftənin axırında büdcənizin artması gözlənilir. Sağlamlığınızda heç bir dəyişiklik baş verməyəcək. Ən uğurlu gününüz cümə günüdür. Dolça bürcü. İşlərinizdə çətinliklərlə qarşılaşacaqsınız. Ehtiyatlı olun. Qələbəni çalışın ki, düşmana verməyəsiniz. İşgüzar şəxsləri maddi cəhətdən uğurlar gözləyir. Bu həftə qadınlar üçün xoşa gələn həftə olacaq. Müəllimləri, dərzləri, hərbçiləri, İşgüzar şəxsləri daha böyük qələbələr və nailiyyətlər gözləyir. Ən uğurlu gününüz cümə axşamıdır. Balıq bürcü. Bu həftə sizi iki tərəfli sevinc gözləyir. Həm pul, həm məhəbbət. Öz yaxın adamlarınızın sözünə qulaq asmasanız, yəqin ki, bu pullar əlinizdən çıxa bilər. Özünüzü çox da sıxmayın. Bəlkə bu pullar texniki səbəblərə görə əlinizdən çıxacaq. Odur ki, narahat olmayın. Bir də ki, pul gəldi, gedərdi. Əsas can sağlığı. Çünki bu həftə sizin canınızda, sizin sağlamlığınızda bir qədər nasazlıq olacaq. Odur ki, həkimə müraciət etməyiniz məsləhətdir. Ən uğurlu gününüz bazar günüdür. İstəkli tamaşaçılar,
ulduzların verdiği dediklerini ben size çatdırdım. Ancak unutmayın ki, ulduzdan da, aydan da, güneşten de yüksekdə Ulu Tanrı dayanıb. Qoy Ulu Tanrı sizin hamınıza yar olsun. Proqramımızın sonuna gəlib çatdıq. Eviniz daim qonaq qaralı olsun. Bir də qoy qonaq gəlməzdən qabaq, Allah Taala onun ruzisini getirsin ki, sizin ürəyiniz sıxılmasın. Qonağı qarşılamağa geniş ürəyiniz, açıq qaşqabağınız və bir də ki, səbriniz olsun. Çünki qonağın ruzisi Allahdandır. Mehriban olun. Gecəniz xeyrə qalsın. Qismət olsa, 7 günün tamamında yenə də qulluğunuzda hazır olacağıq. Thank you.